Bugün biz Ulu Öndərin 98-ci il dönümü ilə bağlı Fəxri Xiyabanı ziyarət etdik. İndi də torpaqlarımız uğrunda sonuncu vətən müharibəsi, ikinci vətən müharibəsində şəhid olmuş şəhidlərimizin, generallarımızın, milli qəhrəmanlarımızın ziyarətinə gəlmişik. İkinci Fəxri Xiyabandayıq. Sıralarımızda övladlarını bu torpaq üçün qurban vermiş ana-bahtalarımız var. Şəhid milli qəhrəman atası Nərman əmi buradadır. Şəhid milli qəhrəman anası Gözəl Xəsiyeva buradadır. Şəhidlərimiz Nicatın, Zeynalın, Emilin, Samirin, Eldarın, Hudayarın, bütün hamısının ağrılarını ürəklərində çəkən şəhid milli qəhrəman anaları, şəhid anaları buradadır. Hər birinizin qarşısına baş əyirik. Hər birinizə təşəkkür edirik. Yəqin ki, bu da şəhidimizin övladıdır. Baxın, görün. Torpaqlarımız uğrunda şəhid oldu. Ancaq övladı dünyaya gəldi. Şükür Həmidovun atası, milli qəhrəman atasının qucağına verin. Qoyun, onun ömrü Nərman əmi kimi 88 il, 100 il yaşasın. Başınızı uca tutun. Belə bir dövlətimiz var, belə bir dövlət rəhbərimiz var. Ona görə də inanıram ki, Azərbaycan xalqı, Azərbaycan dövləti, onun Ali Başkomandanı, Müzəffər Ali Başkomandanı heç vaxt sizləri yaddan çıxartmayacaq. Və onu apardığı siyasət də Azərbaycan vətəndaşları heç vaxtı sizləri yaddan çıxartmayacaq. Allah ziyarətinizi qəbul etsin. Buyurun, milli qəhrəman Şükür Həmidovun. Polat Həşimovun, İlqar Mirzəyevin adlarını sadalamaqla qurtara bilməyən böyük şəhidlər ordusunun ziyarətinə buyurun. Baş əyirik qarşınızda. Canınızla, qanınızla, şərəfinizlə bizi ucaltdınız, bizi qorudunuz. Əziz şəhidlərimiz. Əziz generallarımız, ruhunuz şad olsun. Əsgər analar gəlir.
sevgisi. Necat'ın anası, Samir'in anası, Eldar'ın anası, Zeynal'ın anası, Emil'in anası bugün sizi ziyarete gelir. Ruhunuz şad olsun. Ben hiç Nerman Emin'i böyle görmemiştim. Çok ağır itkidi. Evlat ikisi kadar ben ağır itki tanımıram, bilmirəm. Ancak vətən uğrunda, dövlət uğrunda canını verənlərin, valideynlərin gözü yaşlı görəndə çox pis oluram. Bizim evlatlarımız da qurban olsun bu şəhidlərə. Bizim həyatımız da qurban olsun bu şəhidlərə. Şəhid adını uca tutmaq Azərbaycan xalqının ən dəyərli ənənəsidir. Ali Başkomandanımızın dəmir yumruğu ilə döşünə qızıl ulduz taxdığı belə cangavər övladlarımızın qanı bahasına biz Qarabağımızı azad etdik. Biz Qarabağımıza qayıtdıq. Əgər Azərbaycan xalqına bir daha hər hansı bir haqsız iddialar, revanşist qüvvələr baş qaldırarsa, artıq burada uyuyan Polat Həşimovun, İlqar Mirzəyevin, Şükür Həmidovun, arxasında dağ kimi dayanan Ali Başkomandanımızın dəmir yumruğu Polat yumruğa çevriləcək. Nərman Əminin sözünü təkrarlayıram. Başımızı dik tutaq. Ağlamayaq. Səbirlə, təmkinlə, dözümlə bu faciələri yaşayaq, onları unutmayaq. 88 yaşlı şəhid atasının şücaətindən, cəsarətindən faydalanmalıyıq. Nərman əmi uzun illər Qubadlı rayonun Amuduq kəndində, Başarat, Hat, Deştahat kəndlərində övladlarımızı vətənpərvər, qəhrəman kimi yetişdirdi. Ən ali ad, müəllim adıdır. Nərman əmi gözəl müəllimdir. Mən ondan sonra görülən işlər, prezidentimizin dəfn zamanı bax burada mənə zəng eləyib, başsağlığı verməsi və s. və s. ardıcıl görülən işlər, zəfər ordeni ilə təltif eləməsi, Qubadlı ya səfəri zamanı şükür haqqında dediyi xoş sözlər, bunlar hamısı bizim ayağımızı yerə bərkməsinə təkan verdi. Ki, ayağınızı yerə möhkəm dayayın, irəli baxın, düşməninizə aman verməyin. Çalışın, vətəniniz həmişə azad olsun. Bütün şəhid analar, şəhid atalar, başınızı uca tutun. Biz sizinlə fəxr edirik ki, vətənin bu dar günündə canından keçən, qanını torpağa dökən belə igid qəhrəman oğlanlar böyütmüşsün, tərbiyə edilmişsin. Onlar ölməzdilər. Allah ömür versin. Qəlblərdə yaşayır. Adlarını qızıl hərflərlə Azərbaycan tarixini yazdı bizim qəhrəmanlarımız. Şəhid əllərimizin qarşısında baş əyirəm. Sağ olun, sağ olun. Bilirsiniz ki, polkovnik Həmidov Şükür bu gün tarixə düşdü. Gələcəkdə bizim təhsil alan uşaqlarımız hamısı o tarixi oxuyacaq. Təzələ. Ola bilsin ki, biz də fəxr eləyərdik ki, o tarixi yaşayaq, elə bir qəhrəman olaq. Bizə yəni qismət olmadısa da, biz o dövrdə qəhrəmansınız. Görüşdük. Qəhrəmansınız. Bugün sizin qarşınızda baş əyirəm. Bilirsiniz ki, Azərbaycan Respublikasının prezidenti bu gündə o dəmir yumruğundan hamımız bilirik ki, Zəngəzurun alınmasında da bilirsiniz ki, o dəmir yolunun, ipək yolunun xəttinin açılmasında da bu saat səy göstərir ki,
Ermənilər oranı verməsə də dəmir yumruqla döyüb alacaq. Şəxsi şücaət göstərən rəhmətli şəhidlərdən biri də mənim də ailəmdə, mənim də soyumda sənəyə dağ çəkən bir şəhidim var. Mənim nəvəsi Səid var. Allah ona da rəhmət eləsin. Allah ona da rəhmət eləsin. Allah bütün şəhidlərimizə də rəhmət eləsin. Siz məni bu yaşımda axsadı, məni yanaşın, bu yanaşın. 88 yaşında Şəhid Milli Qəhrəman atası, gözəl ana, Şəhid Milli Qəhrəman anası, Şəhid anası, Şəhid anası, Şəhid anası, dur cərgələrində. Gəlin qoymayaq bir Şəhid anası gedib həmin o şəhidlikdə özünü məhv eləsin. Biz onları yaşadaq. Mən bayaqdan burada ürəyim ağrıyır. Onun o səsini eşidirəm, burada danışa bilmirəm. Gör sənə nə qədər bacı qardaşım var. Bir oğlu vətən yolunda verdin, bir xalqı qazandın, bir milləti qazandın. Gör indi Nəriman əminin nə qədər övladı var. Bir şükürü gör, nə qədər yüzlərlə, minlərlə övladlar, oğullar ona oğulluq eləyir. Allahın yazısıdır ana. Allah istəməsəydi, sənin balan şəhid yox. Avtomobil qəzasında ölərdi. Bir davada tələf olardı. Büyüğün başını dik tut ki, oğlun özünü şəhidli zirvəsinə yüksətməklə nəslinizi, ailənizi, sizi tarixə yazdı, yaşatdı. Rahat yaşayın, rahat uyuyun. Özünü seçdiniz bu yerləri, özün istədin. Mən gərək sahili sahilə qoşar. İki bölünməkdən elə qorxmuşam, çöpü deyə ikiyə bölmələm. Hərə öz yerini seçir həyatda. Hərə öz yerinə görə əyləşir. İş var, vəzifə var, bir neçə adda. İş yox, vəzifə üçün hamı əlləşir. Mənim yerim deyir gəzir durmadan, özündən, işindən inci adamlar. Olub olacaqdır bir də hər zaman. Öz yerinə görə böyük adamlar. Öz yerinə görə kiçik adamlar. Ruhunuz kömək olsun bizə.